Bundan əvvəlki videoda öyrəndik ki, malların 4 növü olur. Şəxsi mallar, ictimai mallar, ortaq resurslar və klub məhsullar. Ortaqların faciəsi dedikdə biz ortaq resurslardan istifadə nəticəsində yarana bilən problemi nəzərdə tuturuq. Bildiyimiz kimi ortaq resurslar kənarlaşdırıla bilməyən və istehlakda rəqabətlidir. Yəni müəyyən ortaq resursun istifadəsindən heç kim sizi kənarlaşdıra bilməz. Lakin həmin resursun istifadəsi digərlərinin istifadəsinə mane ola bilər. Bu maneə bəzən ortaqların faciəsi ilə nəticələnə bilir. Gəlin indi ortaqların faciəsini başa düşmək üçün bir nümunəyə nəzər salaq. Təsəvvür edək ki, bir kənddə geniş bir otlaq ərazi var və bu ərazi heç kimə məxsus deyil. Həmin kəndin sakinləri öz mal-qaralarını bu sahədə otarırlar. Otlaq heç kimə məxsus olmadığından hamı istədiyi kimi mal-qarasını otara bilir. Lakin vaxt keçdikcə kəndin əhalisinin sayı artmağa başlayır və nəticə etibarilə mal-qara da çoxalır. Artıq otlaq sahədə daha çox mal-qara otarıldığından bir müddət sonra otlaq sahə sadəcə çölə çevrilir və öz məhsuldarlığını itirir. Beləliklə kənd sakinlərinin heyvanlarını otara biləcəkləri yer məhv olur. Mal-qara yaxşı qidalanmadığından zəifləyir və kəndliyə ziyan dəyir. Nəticədə otlağın həddindən artıq istifadəsi hamı üçün pis, faciə ilə nəticələnir. Buradan nəticə çıxara bilərik ki, insanlar ortaq resursları istifadə edərkən şəxsi maraqlarını güdərək hərəkət edirlər və daha əvvəl də öyrəndiyimiz kimi negative externality, yəni mənfi xarici təsir yaradırlar. Bəs bu mənfi xarici təsirin və ortaqların faciəsinin qarşısını necə almaq olar? Bizim nümunəmizdə kəndlilər öz aralarında razılaşıb müəyyən sayda mal-qara otarmağa qərar verə bilərdi və ya otlağın özünü yeniləyə bilməsi üçün müəyyən müddətdən bir heyvanları otarmağa çıxara bilərdilər. Bu razılaşma kollektiv fəaliyyət təşkili adlanır. Başqa bir həll yolu isə otlağı kəndlilər arasında bölüşdürmək olardı. Beləcə hər kəndli yalnız öz payına düşən hissədə heyvanlarını otarardı və həddindən artıq otarıb otlağın məhv olmasına səbəb olsa belə, bunun başqa kəndlilərə təsiri olmazdı. Bu xüsusi mülkiyyət hüquqlarına aid edilir. Bəzən isə dövlət müdaxiləsi gərəkli ola bilir. Dövlət müəyyən qayda və nizamnamələrlə və ya vergilər vasitəsilə ortaq resursların istehlakını tənzimləyir. Dəstək olmaq üçün videonu bəyənməyi və abunə olmağı unutmayın.